Respublikanın xalq artisti Murad Dadaşov bizlə bərabərdir. Xoş gəldiniz. İnşallah sabah yox birisi gün bir möhtəşəm bir maşın şovumuz yenidən başlayır. ATV kanalında başlayır. Dekabr ayının 13-də və adı bu dəfə Hind kinosudur. Yəni mən bizim uşaqlıqdan hamımızın sevdiyimiz filmlər Hind filmləri olub. Hətta bəzən o qədər aludə olurduq ki, onların musiqilərini Azərbaycan musiqilərindən daha çox əzbərləyirdik. Sözlərinə qədər başa düşməyə. Mən bilmirəm bu Hind kinosuna məhz özdə Bobbidən olan bu hissiyə maraq nədən yarandı? Niyə məhz bu hissəni götürdünüz? Niyə Hind kinosu? Əzizimiz Zaur, mən həqiqətən də ənənəvi olaraq maşın şovunun başlanmasından öncə əlbəttə çox əziz bildiyim, çox hörmət bəslədiyim dostum Zaur Baxşəliyevin şovusunda mütləq özümə qonaq bilməyi vacib bilirəm. Təşəkkür edirəm. Həqiqətən də peşəkar bir televiziya siması olaraq, peşəkar bir jurnalist olaraq və əlbəttə böyük bir layihənin rəhbəri olaraq Zaur, mən əminəm ki, Hind kinosunun biz yarı doğru, yarı zarafat deyib həyatımızda nə qədər dərin girdiyimizi hiss edirik. Həyatımız Hind kinosundan ibarətdir. Həyatımız başdan ayağa Hind kinosudur. Biz hərdən birdən yarı doğru, yarı zarafat baş verən hadisələri izləyirik, baxırıq, görürük. Kimsə kimisə axtarır, kimsə kimisə tapır, kimsə kimisə... Bütün bunlar vaxtı ikən Hind kinematografının, belə deyim də, bütün janrın əsas təməl daşının qurublardır. Bu əsas hissəsinin qurubları. Əlbəttə ki, mən bugün burada olmağım bir növ gələcək layihə haqqında deməkdir. Amma digər tərəfdən mən istəyirəm burada oturub öz dərin təşəkkürümü bildirim. Həm Zaur sizə, əzizim, həm sizin komandanıza. Ona görə ki, bəlkə də heç vaxt, heç yerdə bunu deməmişəm. Amma maşın şovda baş verən hadisələrdən bizim sabahımız, birimiz asılı deyil. Biz sadəcə baxırıq, müəyyən özümüzə ölçü götürürük, kimisə tanıyırıq, kimisə əksinə. Amma bax, belə bir layihələrdə, sosial yönəmli layihələrdə baş verən hadisələr birbaşa həyatımıza təsir göstərir. Mən bu çətin, mürəkkəb işlə sizə can sağlığı arzulayıram. Çox sağ olun. Möhkəm insanlara inamınız itməsin, yaxşılığa inamınız itməsin. Saf niyyətiniz hər zaman sizi gözəl nəticələrə çıxartsın. Ona görə ki, həqiqətən də bax, bu işdə məşğul olub, bu layihədə iştirak edib, insanların talihləri ilə yaxından tanış olub, bunun gerçək olduğunu inanıb, yenə də işiniz davam eləsin, yenə də uğurlar olsun, yenə də hansısa, haradasa, kimi üçünsə möhkəm bir, müsbət bir təkan versin sizin üçün. Çox təşəkkür edirəm mən sizə, Murad bəy. Sağ olun. Həqiqətən də, əslində, sizin kimi dəyərli, peşəkar, işinin ustadı olan bir dəyərli bir insandan bunları eşitmək çox xoşdur. Həqiqətən çox xoşdur. Maşın da həyatımızın bir hissəsidir. Yəni, maşın deyib, bir reality show deyib, bir, belə deyək də, bir televiziya proqramı, qısa zaman kəsiyində təqdim olunan bir qısa televiziya proqramı 18-19-20 gün maksimum olur bu layihə deyib keçmək də doğru deyil. Çünki bunun arxasında ən əsası texniki baxımdan götürsək, çox böyük bir zəhmət dayanır, çox böyük bir komanda gücü dayanır, komanda işi dayanır və eyni zamanda Azərbaycanda, Azərbaycan teleməkanında çox nadir hallarda böyük maşdablı büdcə tələb edən və eyni zamanda efir estetikası, rəngləri zövqlü şəkildə tamaşaçıya təqdim olunan çox nadir böyük layihələr var. Bu layihələrə hər zaman siz imza atmışsınız və yəni o olmasın ki, biz qarşılıqlı olaraq hal-hazırda bir-birimizi, burada heç kimin buna ehtiyacı yoxdur. Zatən görünən kəndə bələncəlik eləməyə ehtiyacı yoxdur. Və maşın şov artıq 17-ci mövsümünü yaşayır, yaşayacaq inşallah. Və mən istəyərdim ki, o qısa anonsumuzu birlikdə görək, daha sonra biz davam eləyəcək, görək nələr olacaq orada. Maşın şov gəlir, maşın şov gəlir, gözlər sizi. İnanılmaz dəli dolu anlar, ulduzlu gecələr. Maşın şov gəlir. Maşın
Hint kinosu. Bravo. Çok kreativdi, həqiqətən. Yəni, bəzən böyük belə deyək də, insanların hamısının dilinə düşən, dillər əzbəri olan hadisələr üçün hadisələr çox sadə şeylərdən olur. Çox belə mürəkkəb düşündükcə, o dərinliyinə getdikcə, o xalqın dilinə bir o qədər düşməz. Amma çox rahat görsənən, amma düşünülən bir şeylər var. Buna da kreativlik deyilir. Bu da sizdə maşallah olsun ki, var. Maşının bu dəfəki mövzusu əlbəttə ki, bir növ hint kinosudur, amma mən həmişə deyirəm ki, maş Azərbaycanın gerçəkliyini, bugününü, insanlar arasında olan münasibəti yaxından tanımaq istəyirsinizsə, belə layihələrə diqqətlə baxın. Ona görə ki, biz qurduğumuz xəyallarımızı dediyimiz və digər kimi dediyimiz məsələlər hamısının bir növ göstəricisidir, əksidir maşı. Əslində, hint kinolarının çox nadir hint kinoları var ki, bu hint kinoların sonluğu bədbəxtçiliklə bitsin. Bəli. Məsələn, artist filmi var idi ki, orada qız da ölür, oğlan da ölür, bunlar içirlər, zəhər özlərini öldürürlər. Hint kinosunun axırı çox yaxşı qutarır həmişə. Amma sizin maşın reality şounun abu havası çox gərgindir. Hətta mən deyərdim ki, bəlkə də birinci maşın şoudan bir-birləri ilə skandalı olan, münaqişəsi olan insanlar bugünə qədər danışmırlar bir-birləri ilə. Bu ən baxımlı, ən